Dövlət İmtahan Mərkəzinin martın 17-sində Qax, Zaqatala və Balakən rayonlarında ümumtəhsil müəssisələrinin 9-cu sinif şagirdləri üçün keçirdiyi buraxılış imtahanlarının birinci mərhələsi uğurla başa çatıb. İmtahanların keçirilməsi üçün Zaqatalada 3, Balakəndə 2, Qaxda 1 olmaqla ümumilikdə 6 imtahan mərkəzi ayrılıb. 2724 şagird, o cümlədən Zaqatala rayonu üzrə 1162, Balakən rayonu üzrə 964, Qax rayonu üzrə 598 şagird biliyini sınayıb. İmtahanların idarə olunmasına bu rayonlarda 21 imtahan rəhbəri və 233 nəzarətçi müəllim cəlb olunub. Dövlət İmtahan Mərkəzinin məlumatına görə 9-cu sinif şagirdləri üçün buraxılış imtahanlarının birinci mərhələsi mövcud təlimata uyğun keçib və heç bir qanun pozuntusuna yol verilməyib. Bütün təlimata uyğun prosedur tam qaydasında gedir və bu məktəbdə, 2 nömrəli məktəbdə 409 nəfər şagird hal-hazırda imtahandadır. Hər şey qaydasındadır, imtahanda buraxılış, hər bir şey qaydasındadır, heç bir problem yaranmayıb. Ümid edirik ki, imtahan nəticəsi də yüksək səviyyədə olacaq. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.